Məlumatlara görə Laçının inzibati ərazisinə daxil olan ən qədim məkan məhz buradır, Abdallar. Bu ərazi bir vaxtlar Abdallar kəndi adlandırılıb. 20-ci əsrin əvvəllərində düşmən hücumu zamanı bu ərazi ciddi ziyan görüb. Hazırda olduğumuz bu ərazi Laçın şəhərinin ən qədim yaşayış məskənlərindən olan Abdallardır. Buranın əsas xüsusiyyətlərindən biri də məhz bu cür mağara tipli kahaların olmasıdır ki, restorasiya prosesi zamanı xüsusilə də bu ərazilərin tarixliyinin qorunması təklif olunur. Buradakı kahaların sayı əvvəllər daha çox olub, günümüzə isə məhdud sayda gəlib çatıb. 18-ci əsrin sonuna qədər bu mağaralarda insanlar yaşayıb. Mağaraların ölçüsü, hündürlüyü buna imkan verib. Daha sonra isə təsərrüfat obyekti kimi istifadə edilib. 1926-cı ildə məhz bu kənd Laçının inzibati ərazisinə verilir. İşğal zamanı ümumilikdə Laçın rayonu ərazisində 12 muzey, 6 rəsim qalereyası, 9 tarixi əhəmiyyətli abidə tamamilə məhv edilmişdi və bununla yanaşı eyni zamanda 44 məbəd, 18 məscid tamamilə təhqirlərə məruz qalmışdı. İşğal dövründə bununla yanaşı eyni zamanda 927 kitabxanada 4.600.000-ə yaxın əlyazma və nadir incilərdən sayılan kitab və əlyazmalar tamamilə məhv edilmişdi. İşğal dövründə dağıdılan abidələrimiz indi Azad Laçında bərpa olunur. Hazırda sürətli şəkildə yenidən qurma işləri həyata keçirilir. Bu işlər əvvəlki memarlıq üslubu saxlanılmaqla yerinə yetirilir. Nuray Mustafa, Zahar Bayramov, Namiq Hüseynov, ASTV Xəbər.